Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Bakıda güclü partlayış səsləri eşidilib. Rent Azın xəbərinə görə bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. Partlayış səsləri Bakının bir çox ərazilərində hiss olunub. İlkin məlumata görə Bakının bəzi ərazilərində eşidilən gürültü və partlayış səsləri şəhər kənarında keçirilən hərbi təlimlərlə bağlıdır.